Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bu gecə Bakının Nəsimi rayonunun bəzi küçələrində elektrik enerjisinin verilişi dayandırılacaq. Bu barədə Sfera Az Azərişıq Asiya istinadən xəbər verir. Məlumata görə, paytaxtın Nəsimi rayonunda elektrik şəbəkəsində həyata keçirilən təmir işləri ilə əlaqədar sentyabrın 28-də elektrik xətləri sifarişə əsasən açılacaq. Bununla əlaqədar olaraq saat 01:00-dan saat 06:00-dək Azadlıq Prospekti, Mir Əsədulla Mirqasımov, Mir Əli Qaşqay, Xan Şuşinski, Möhsün Sənani, Həsən Əliyev, Ceyhun Hacıbəyli. İmran Qasımov küçələrində elektrik enerjisinin verilişində məhdudiyyət yaranacaq. Təmir işləri yekunlaşdıqdan sonra sözü gedən ərazilər elektrik enerjisi ilə tam təmin olunacaq.